Masallı rayonunda əsas əkin növü çəltik, sitrus, tərəvəz, çayçılıq və qarğıdalı tütün. Bu əkin növlərindən istifadə olunur. Viləkçay su anbarı vasitəsilə bu il 225 hektar çəltik sahəsi suvarma su ilə təmin edilmişdir. Hal-hazırda suvarma başa çatmaq üzrədir, uğurla başa çatır. Bu il şükürlər olsun ki, suyumuz bol oldu, varımızdır suyumuz və bugünkü günə kimi də suvarma su ilə əkin sahələri təmin edilir. Ümumilikdə Masallı rayonunda çaylarda və kanallarda 155 kilometr uzunluqda 655 min kub metr həcmində torpaq kanallarda lildən təmizlənmə işləri aparılmışdır. Biz hal-hazırda bu ərazidə 8 hektar çəltik əkmişik. O pişirilə sahamız 70 hektara yaxındır. Şükür Allah, bu il su ilə bağlı heç bir problemimiz olmadı, çətinliyimiz olmadı. Gələn ilə bu arada sağ olsun sürmədi Viləkçay su anbarı. Bizə hələlik söz verib ki, biz gələn il bunu bir 100-150 hektara çatdırma məqsədimiz var Allahın köməkliyini. Həm tez əkmək istəyirik, tez məhsulumuzu biçək. Fikrimiz odur inşallah. Bu il 13 hektar Haşimi sortu çəlti əkmişəm. Maşallah, Allah Taala da məhsulu verib. Bu il su bizə verdilər. Əgər bu ilki kimi gələn ildə su versələr, təsərrüfatı biraz da genişləndirərik. Biraz da artıq əkərik.